vətənlərimiz. Bu gün Azərbaycanı evdə yox, xiyabanlarda biz gördük. Millətin meydanda olmasını biz gördük. Gəlin özümüzdən bir sual soruşaq. Səmimi bir sual soruşaq. Əcəba bu gün bizim işimiz bitdimi? Yoxsa bu iş başlanğıcı idi? Əgər bununla Urmiya gölü doldusa, işimiz bitdi. Urmiya gölü işimiz. Ayrı işimiz yerindədir. Əgər bununla Urmiya gölü dolmayıbsa, işimiz hələ təzə başlayıbdır. Mən bütün milli faallarımızdan, bütün şəhərlərdən, hamısından bir milli fəal olaraq, xahişim təmənnam budur. Bununla kifayət eləməyin və eləmirsiniz də görürəm, məlumatlar gəlir bizə ki, yazırlar ki, televiziyondan elan eləyin ki, bu təzahüratlar davam etsin, davam etsin, davam etsin. Biz də istəyirik davam etsin. Bütün milli faallarımızdan, milli sitələrimizdən, məsuliyyət daşıyan, türk qanını daşıyan qeyrətli insanlarımızdan xahiş eləyirəm. Həmkarlıq eləyin, koordinasyonluq olsun, arada həmahəng olaq və bir gün daha elan olunsun gələcək günlərdə uzatmadan. Bir ay sonra yox, iki həftə sonra yox, tez təzahüratlar davam etməlidir. Rejim fikr eləməsin ki, tüfənglə bizim qabağımız alacaq. Bundan artıq neyi gətirə bilməz. Azərbaycanın bütün şəhərlərində, bütün şəhərlərində təzahürat elan olunmalıdır. Bütün şəhərlərində. Biz iki gün gözləyəcəyik. Sabah birisi gün, axşama qədər. Nə məlumat gəlirsə, birisi gün, axşam elan olunur. Əgər ona qədər də məlumat gəlirsə, o, biz tez elan eləyəcəyik. Doşənbə gününə qədər elan olunmalıdır. Təzahüratlarımız nə zaman, harda olmalıdır. Amma Azərbaycanın bütün şəhərlərində. İndi də evdə oturmaq zamanı keçibdir. İndi də onlar ki, bu milləti toyuq eləmək istəyirdilər. Onlar ki, bu millətə deyirlər, oturun evizdə. Sakit olun. Sikuta dəvət eləyirdilər. Bir il yarımını qışqırırdıq, sikuta dəvət eləməyin bu milləti. Bu millətin özünün sözü var. Yaşılın nə sözü var, mənə nə? Qaranın, qırmızının, sarının nə sözü var, mənə nə? Bizim özümüzün sözümüz var, Azərbaycan türkünün sözü var. Qoymayın millət evində otursun. Evdə oturduqsan, milləti sakitliyə dəvət elədiksən, milləti pasiv eləyirsiniz. Amma indi millət sizin sözünüzə baxmır artıq. Onlar ki, yenə də deyirdilər, hə, gəlin əqlaniyyətlə qabağa girək, ağıllılığı evdə oturmaq məna eləyənlər. Cavabınızı aldınız, oturun, susun mənuşlar, mənuşların qulluğunda olanlar. Bir daha gəlməyəcəksiniz bu meydana. Bir daha özünüzə ürzə verməyin, süfət verməyin ki, gəlib özünüzü milli adam tanıtdırasınız. O kimilərə mən deyirəm, mənzurum mənim bir adam deyil. Mən bir xəttidən danışıram ki, Azərbaycanlını əqlaniyyət adı altında evdə oturmağa dəvət eləyirdi. O xətt məhkumdur. O xətt xəyanət xəttidir bundan sonra. Buna qədər əgər iştibah eləyiriz, bundan sonra bilir, xəyanətdir. Mən bundan qabaqçısını hələ demirəm. Azərbaycanlını toyuq eləyib evdə oturda bilməyəcəksiniz bundan sonra. Azərbaycanlı qəhrəmandır. Qəhrəman meydanda olar, mübarizədə olar. Qəhrəman gerib girib yatmaz. Torpağımızı məhv eləyirlər bunlar. 14 milyon Azərbaycanlını hara götürdəcəklər? Mən bu fürsətdən bir balaca da istifadə eləmək istəyirəm. AK Partinin kontrolunda olan, xoydan indi telefonu qəbul edəcək, AK Partinin kontrolunda olan medialara, Anadolu türkü ilə Azərbaycan türkünün arasında heç bir zaman siz düşmançılıq yarada bilməyəcəksiniz. Biz qardaşıq. Amma o medialara, o medialaların qulluğunda olan, onların qapısında sülənənlərə deyirik. Qeyrətə gəlin, bizi yarı ərəb qədər ehtiram qoyun, bizə yarı ərəb qədər. Ən azı ərəblərə verdiyiniz önəmin dörddə birini Güney Azərbaycanın bu haqq səsinə verin. Somaliyə yük daşıyırsınız, Hamasa yük daşıyırsınız, silah göndərirsiniz, Suriyaya yardım eləyirsiniz, Əxvan-ı Müslümin yanında durubsunuz, Livyada, Misirdə, hər yerdə yardım elədiniz. Azərbaycan da türkdür, Azərbaycan da müsəlmandır. Onun da səsinə bir səs verin. Kanal D, o yetmir bizə. Səfirliyin qapısı qarşısında 4 Azərbaycanlının, 100 Azərbaycanlının səsini ora yaymaqla biz kifayət eləmirik. Güneyin səsini yazın, yayın orada.
Doğan qrupu ilə bizim heç təşəkkür edirik. İxtilafımız da yoxdur. Sağ olsun, az da olsa yaydı. Azərbaycan milləti, Türk milləti bu yaman günündə Türk qardaşından yardım gözləyir. Ona görə də yardım gəlməyəndə o birilərindən daha çox Türk qardaşından narahat olur. Haqqımız var AK Partiyə hücum eləməkdə. Haqqımız var AK Partinin qapısında sülənənlərə hücum eləməkdə. Haqqımız var. Bu millət deyir ki, mənim də səsimə dörddən birini yayın, çox yox. Amma Şimali Azərbaycandakı saray televizyonlarına, biz onların adını qoymuşuq saray televizyonları. 12 şəhrivər qiyamını yaddan çıxartmayın. 5 şəhrivər qiyamında sakit qaldız. Bir söz demədiz. 12 şəhrivər qiyamı. Bugünün qiyamını yaddan çıxartmayın. 1945-ci ildə 12 şəhrivərdə 12 şəhrivər bəyaniyyəsi yayıldı. 2011-ci ildə 12 şəhrivərdə 12 şəhrivər qiyamı başlayıbdır. Buna sakit qalmayacaqsınız. Azərbaycanın xəbər ajansları, jurnalları, ingilisi dilində özəlliklə, ingilis dilində özəlliklə yazın, yayın xahiş eləyirik. Axı bəs sizdən sonra bizim kimimiz var? Bəs biz kimə gedib yalvarmalıyıq? Bir dənə günah sevi, Güney Azərbaycan siteləri yetmir. Rəsmi xəbər ajanslarımız var. APA, Trend News. Azərbaycanın haq səsini dünyaya dəfələrcə yayan keçmişdə. Turan xəbər ajansı. Harda qalıbsız? Niyə yaymırsız bu millətin səsini? O biri xəbər ajanslardan xəbər almayın. Bizdən alın, güneydən alın, zəng eləyin. Bu millətin səsinə baxın, görün nə deyir millət. Niyə yaymırsınız, niyə oturubsuz? Onlara müraciət eləyirik. Şimali Azərbaycanda Bakının əhalisinə müraciət eləyirik. Çıxın, tökülün xiyabanlarda, o xəbər ajanslarına e-mail yazın, sosial şəbəkələrində etirazı bildirin. Nəyə oturublar onlar, nəyi gözləyirlər? Nə zaman bizim səsimizi yayacaqsınız? Biz Qarabağ üçün qarnımızı cırırıq, sinəmizə döyürük hər gün. Urumiya da Azərbaycandır. Ora Fars məhəlləsi deyil. Fərq qoymamışıq bugünə qədər. Qarabağ üçün yüzlərcə Azərbaycanlı, Güney Azərbaycanlı tutulub zindana düşüb. Bəs siz harda qalıbsınız? Sizinki tutan yoxdur. Sizinki qapınızı gəlib döyən yoxdur. Sizi tutub şikəncə verən yoxdur. Siz niyə durubsuz, sakit qalıbsız? Şimali Azərbaycanın şəbəkələri, televizyonları, xəbər ajansları, jurnalları, qəzetlər, Yeni Müsavat. Hər gün Azərbaycan dövləti ilə, hakimiyyəti ilə ixtilaflarınızdan yazırsınız, sağ olun, işimiz yoxdur. Bəs güneyin səsi harda qaldı? Nəyə yazmırsınız, nədir, harda sizin əlinizdə olan qələmlər? Hardadır 525 Ekspres? Hardadır rus dilində yazılan məqalələr, jurnallar, qəzetlər? Niyə yaymırsınız bu millətin səsini? Mən Şimali Azərbaycandakı sosial cavanlardan xahiş eləyirəm. Sosial şəbəkələrindən istifadə eləyin. Məhv eləyin o qəzetlər ki, sakit qalıblar. Məhkum eləyin, təzahürat qoyun, piket qoyun onların qapısında. Satqınların qapısında, əgər yazmayacaqlarsa. Azərbaycanın saray televizyonlarına müraciət eləyirik. Lütfən saray televizyonçuluqdan bir az da olsa uzaqda qalın, vicdanınızı öz qabağınıza qoyun, danışın. Güney Azərbaycanın gözü həm də sizlərə tikilib, tək günah seviyyə yox. Güney Azərbaycanın xalqı qəhrəmanlıq eləyir. Sizdən də xəbər gözləyir. Sizdən də verilişlər gözləyir. 2 dəqiqəlik yox, 1 saatlıq, 5 saatlıq reportajlar gözləyir sizdən. Ən azı qərb jurnallarından, qərb xəbər ajanslarından dərs alın. Azərbaycanda oturub, gündüz 3-4 dənə yaltaqlıq eləyib axşam kebaba qaçanlar, gündüz 3-4 dənə dəsmal çəkib axşam çay kebablarına, çayxanalarına, meyxanalarına qaçanlar. Sizdən də bizim intizarımız vardır. Kefizdə olun. Amma ən azı bizim səsimizi yayın. Bu da Azərbaycanın iqtidar müxalifət davası deyil deyəsiniz ki, başdan deyiblər sakit qalırıq. Bu Azərbaycanın milli məsələsidir. Güney Azərbaycanın davasıdır. Sizi bir-bir adınızı çəkib məhv eləyərik burada. Adınızı çəkib biz təhdid eləmirəm.
Lütfən bunu təhdid saymayın. İntizarımız var, gözləyirik, bəkləntimiz var. Axı, bəs siz nə zaman danışacaqsınız? Adınızı siz nə zaman televizyon deyirsiniz, adınıza görə işləyəcəksiniz, nə zaman? Biz də gözləyirik. Mən həm də fürsətdən istifadə edib bir söz daha demək istəyirəm. 3 gündür, 4 gündür biz danışırıq. Azərbaycanı sakitliyə dəvət edənlərə ixtar vermişik. Bundan sonra bir nəfər müstəqim və ya qeyri-müstəqim azərbaycanlını evdə oturmağa, əqlaniyyət adı altında Əli Hamid İman sənə deyirəm. Əli Hamid İman sənə deyirəm və sənin dəstüvə deyirəm. Əqlaniyyət adı altında milləti istəyəsən evdə oturmağa dəvət eləyəsən. Azərbaycan milli fəallarını susturmağa çalışasınız. Sizin kimlərə deyirəm. Bundan sonra siz millətin qabağında cavab verməyə məcbur olacaqsınız. Ha, məcbur. Məcbur olacaqsınız. Yetər xəyanətləriz. Azərbaycanlı ayağa qalxıb, ürəz-ürzəz yoxdur, cavabız yoxdursa, xiyabanlara çıxmağa, təzahürata çıxmağa qeyrətiniz yoxdursa, başınıza çadrazı atın, oturun evinizdə. Amma cavanların qabağına da daş atmayacaqsınız. Yetər. Hamza, son ixtarı mən fikirəm ki, bundan sonra da danışmayacaq. Bundan sonra biz sizin tökəcəyik hər zadınızı çölə. Əgər bir daha Azərbaycan hərəkatına daş atarsınız. Azərbaycan hərəkatı azadlıq hərəkatıdır. Vətən qoruma hərəkatıdır. Vətənimizi yandırırlar. Vətənimizi çürüdürlər. Duzluğa, şoraba çevirirlər. Vətənin evlatlarını daşıyıb, Azərbaycanlıları daşıyıb, Fars məntəqəsində nökər eləməyə çalışırlar. Siz nökər olmaq istəyirsiniz, gedin olun. Azərbaycanlı olmaq istəmir. Budur Azərbaycanın qeyrəti. Görürsünüz Təbrizdə, Urmiyada. Hələ görəcəksiniz, bu başlanğıcdır. Hələ görəcəksiniz bundan sonra. Bundan sonra bilirəm ki, bəziləri başlayacaq. Ay, milləti gücaza verdiniz. Yox, millət azadlıq almaq üçün belə eləməlidir. Evdə oturmaqla kimsəyə azadlıq vermirlər. Evdə oturmaqla kimsənin dərdini həll eləmirlər. Əgər azad olmaq istəyiriksə, qolumuzu çırmalayıb, ayağımızı çırmalayıb, meydana düşməliyik. Azərbaycan meydanına, İran meydanına yox. Xaraba qalsın İran. İrandır bu məsələni başımıza gətirən. Mənim bir qardaşım var, Türk qardaşım. Mənim ayrı millətlərin içində qardaşım yoxdur, dostum ola bilər. Qardaşıma deyirəm ayağa qalx. Azərbaycan Türk xalqına. Hardadır Rəsulzadənin ruhu, Atatürkün o qeyrəti? Hardadır Türkün qanında? Türk bugün ayağa qalxır. O xanım idi, bax. Azərbaycanlını Suquda dəvət eləyən, utanın o xanımdan zəng elədi, danışdı. Maşınını qoydu, yeganı vicənin qapısını bağladı ki, cavanları tutmasınlar. Əlimdə nə olsaydı deyir, çəkərdim onun ürəyinə. Odur Azərbaycanın qadını, odur Azərbaycanın aslanı, dişi aslanı, qadınları. Onlardan biz dərs alacağıq. Bundan sonra Azərbaycan daha oturmayacaq. Bir gün, bir həftənin də məsələsi deyil. Hər gün, hər həftə biz meydanlarda olacaq. Hər gün, hər həftə biz meydanlarda olmağa hazır olacaq. Dəvət eləyəcəyik. Hamımız. Bu meydan bizim meydanımızdır. Türkün meydanıdır. Boşaltmayacaq bu meydanı. Fikr eləməyin ki, gedib əqlaniyyət, əqlaniyyət deyə bir də meydan sulayacaqsınız. Yox, o suyu biz zəhərə doldurub, zəhərə çevirib öz təpəzə tökəcəyik. Ey milləti sükuta dəvət eləyənlər, ağıllıqdan danışanlar. Azərbaycan təşkilatları hamısı birləşibdir. Bir dənə təşkilat yoxdur ki, gəlsin desin, mən bu hərəkətlə müxalifəm. Hamısı gəldi, danışdı, gördünüz. Təbrik deyirəm millətimizə. Mən üzr istəyirəm xəttə durum çox gözləyənlərə, Xoydan, Azərbaycandan, Rusiyadan duranlara. Təbrik deyirəm, bağışlayın deyirəm. Xoydan mən telefonumuzu qəbul edib, qayıdıram yenə sizinlə birlikdə olacaq. Buyurun.